Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Əməkdar artist Məlikə Əsədova günün sədası proqramında qonaq olub. Aktrisa şəxsi həyatı ilə bağlı gündəm yaradacaq açıqlamalar verib. Mətbuat az xəbər verir ki, Məlikə Əsədova bir neçə dəfə övladını itirdiyini də etiraf edib. Oğlan övladı istəmirəm, ikinci övlad da istəmirəm. Bir neçə dəfə övladım oldu və itirdim. Oğlan idi. Hər zaman arzulamışam ki, qızım olsun. Gülər də Allahın mənə verdiyi ən böyük hədiyyədir. 2022-ci ilin ilk ayı üzrə pensiyaların ödənilməsinə bugündən başlanılıb. Lakin vətəndaşlar pensiyanı köhnə məbləğində alıblar. Redaktor az xəbər verir ki, bugün verilən pensiyalarda heç bir artım olmayıb. Halbuki 2022-ci ilin yanvar ayından pensiyalarda da artım olmalıdır.